Salam, qrafın qonşuluq matrisinə əsasən A təpəsindən Y təpəsinə neçə müxtəlif yolla getmək olar? Belə bir sual verilib. DİM 2026, deməli 7 iyunda düşən, birinci blok imtahanında düşən qrafa aid belə bir sual paylaşılmışdı. Gəlin suala yaxından baxaq. Bunu bir neçə üsulla qurmaq olar. Yəni ağac üsulu ilə, sütunlarla, bir də ən gözəl üsul qraf üsuludur. Birinci qraf üsulundan gedək. Deməli, A-dan hara qədər? A təpəsindən Y təpəsinə qədər yolların müxtəlifliyini soruşur. Baxıram ki, A-dan B-yə, C-yə, D-yə, Y-yə yol var. Sonra B-dən Y-yə yol var. C-dən bir dənə D-yə və F-ə yol var. D-dən Y-yə yol var. Y-dən heç birinə yol yoxdur. Sərbəstdir, təkdir. Bir də F-dən yeganə bir dənə D-yə yol var. Gəlin quraq. Deməli A təpəsi verilib. A təpəsindən deməli bura olsun B. B. Baxırıq ki, deməli istiqamətlənmiş qrafdır da. Yəni bir ucu var sadəcə. A-dan C-yə, A-dan D-yə, bir də A-dan Y-yə var. Aha. Bu nöqtələri, bu təpələri biz qeyd elədik. Sonra baxıram ki, B-dən Y-yə. B-dən B hardadır burada? Y hardadır? B-dən bir dənə Y-yə yol var deyir. Hə, biz belə eləsək daha uyğun olar da. Deməli, A-dan Y-yə deyirsə, hə, belə eləyə bilərik daha doğrusu. Onda belə gətirək bu formada, sadə əqrəmin əks istiqamətində. Qoy belə olsun. B-dən Y-yə. Bu da getdi. Sonra C-dən D-yə, C-dən F-ə. C-dən, bir dəqiqə mən C-ni 2 dəfə qurdum. A, B, C, D olmalıdır bura. C-dən D-yə bir dənə belə yol. Bir də C-dən F-ə yol var deyir. Düzdürmü? F-də burada təkdir də, tək kənarda quraq. Bir də C-dən F-ə yolu olsun. Bu da getdi. Sonra D-dən Y-yə yol var. O da bura. Bir də Y-dən heç birinə yol yoxdur. F-dən bir də D-yə burada yol var. F-dən D-yə. F hardadır burada? D hardadır? D-də deməli hardadır? D bax bu formada yolları belə götürdük. İndi baxıb fikir versək, müxtəlif yolların sayı üçün deməli A-dan çıxışları tapaqda 1, 1, 1, 1 çıxış var. Sonra B-dən çıxış, B-dən çıxış bir dənə, Y-yə gələn çıxış. Burada olsun bir dənə tək 1. Sonra C-yə gələn yollar. Bir buradan A-dan gəlib. Aha, biri D-yə, biri F-ə gedir. 1, 1. Sonra D-dən gələn yolla, bir də F-dən giriş C-dən gəlib desə, bir dənə bir də F-dən çıxmış olur. D-yə gələn yol, biri A-dan gəlib, bura 1. İkinci bir C-dən gələn, üçüncü bir də F-dən gəlibdir. Deməli, 3 dənə olubdursa, D-dən Y-yə də 3 dənə birlərimiz var. Bir də qaldı B-dən gələn yol. Hə, A-dan gələn yol. Hə, A-dan Y-yə axı bir dənə də yolumuz var. Biri də budur. Bir də B-dən gələn yol, bir dənəsi də budur. Deməli, işarəni daha dəqiq göstərsək, Y-yə gələn yol biri budur, biri buradan gələn yoldur, axırıncı gəlişlər. Bir də buradan gələn yoldur. Buradan gələn yol 3-dür, buradan gələn yol 1-dir, buradan da gələn yol 1-dir. Deməli, 3 plus 1 plus 1 nə eləyir? 5 dənə müxtəlif yol etmiş olur. Bir də bunun ağac üsulu var. Necədir yəni? Ağac üsulu. Məsələn, baxsaq ki, A-dan Y-yə gedən yollar. A-dan B-yə, baxın, A-dan B-yə, bir də B-dən hara var? Y-yə yol var. Birinci yolumuz A-dan B-yə və B-dən Y-yə. Bu getdi. İkinci. İkinci A-dan C-yə. Baxın, A-dan hara gəlir? C-yə. Çünki Y-yə gəlmək üçün C-dən, D-dən keçməlidir də. C-dən var D-yə, birbaşa Y-yə yol yoxdur. Bir də D-dən Y-yə gəlibdir. O zaman olur A-dan C-yə, C-dən D-yə, D-dən Y-yə. Üçüncü yolumuz isə biraz uzun yoldur. O da hansı yol? A-dan C-yə, C-dən F-ə, C-dən F-ə, baxın, C-dən F-ə, bir də F-dən D-yə, uzun yoldur, F-dən D-yə, bir də D-dən Y-yə. Görürsünüz, series gəldik, çıxdıq bura. Bu zaman oldu nə? A-dan C-yə, C-dən F-ə, F-dən D-yə, D-dən Y-yə. Videonu saxlayıb, yəni diqqətlə baxa bilərsiniz. Yəni bu gələn yolları izləyə bilərsiniz. Bir də var, A-dan D-yə yol gəlibdir. Bax bu yol, A-dan D-yə və D-dən Y-yə gəlibdir. Yəni bu çox da uzun getmədi. A-dan D-yə, D-dən Y-yə. Və nəhayət sonuncu 5-ci yolumuz, yəni ən çətin belə deyək, daha doğrusu ən rahat yolumuz. Elə birbaşa A-dan Y-yə yol var da, birbaşa. Heç bir məntəqədən keçməmiş. Yəni A-dan Y-yə yolun özü. Oldu neçə dənə?
1, 2, 3, 4, 5 dənə. Deməli, burada da 5 yolumuz olmuş oldu. Bir də yəni bu üsulumuz, bir də ağac üsulumuz var. Məsəl üçün, ola bilər ki, A-dan, məsəl üçün B-də, B-yə, C-yə, deməli, ayrı-ayrı təpələri verək, bir də Y-yə. A-dan B-yə, B-dən Y-yə bu bizim bir yolumuz, düzdür? Bir. Sonra A'dan C'yə, C'dən D-yə, bax buradan istifadə edə bilərsiniz. C'dən D-yə, D-dən Y-yə. Bu bizim ikinci yolumuz. Bir də A'dan C'yə, C'dən F'ə, F'dən D-yə, D-dən Y. A'dan C'yə, C'dən belə bir qol ayıraq F'ə, F'dən belə bir qol ayıraq D-yə və D-dən gəlsin Y-yə. Aydın oldu mu? Bax belə yollarımız. Aha, bu da oldu üçüncü yolumuz. Bir də A'dan D'yə, D'dən Y'yə. Dördüncü yolumuz. Bir də birbaşa A'dan Y'yə. Bu da oldu bizim beşinci yolumuz. Deməli, hansı yollar oldu? Baxın, A'dan B'yə, B'dən Y'yə bir yol. A'dan C'yə, C'dən D'yə, D'dən Y'yə ikinci yol. A'dan C'yə, C'dən F'ə, F'dən D'yə və D'dən Y'yə bu oldu üçüncü yolumuz. A, D, Y bu oldu dördüncü yolumuz. Bir də sonuncu A'dan Y'yə gələn beşinci yolumuz oldu. Bu qədər. Ümidvaram ki, videom sizə faydalı olmuş oldu. Hələlik.